Ötən il Türkiyədə qətlə yetirilən qanuni oğru Rövşən Lənkəranskinin Moskvada nəzarət etdiyi bazarlar uğrunda mübarizə şiddətlənməkdədir. Bu barədə Rusiyanın Prime Crime saytı məlumat verib. Saytın bildirdiyinə görə, bir vaxtlar Lənkəranskinin tam olaraq nəzarət etdiyi Food City ticarət mərkəzi uğrunda mübarizə gedir. Lənkəranski qətlə yetirilikdən sonra Food City-yə onun əmisi oğlu Zaur Əhmədov nəzarət etməyə başlayıb. Amma hazırda bazarı digər azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbi Nadir Səlifov ələ keçirmək istəyir. Nadir Səlifov hazırda Bakı həbsxanasında olsa da, Moskvada bir sıra bazarlara nəzarət edir. İndi isə o həmlə edərək Moskvanın ən böyük bazarı Food City-ni ələ keçirmək istəyir.